Bizim bir doğum günü təbrikimiz var. Hal-hazırda onu səsləndirmək istəyirəm. Bugün Xəbərlər Departamentindən bizim yəni həmkarımız, bizimlə bərabər çalışan Dünya TV ailəsindən Xəbərlər Departamentində çalışan Şəmistan Fikrətoğlunun oğlu Ramizin 1 yaşı tamam olur. Biz də bu münasibətlə təbrik edirik Ramiz balamızı. Ona can sağlığı, uzun ömür arzulayırıq. Valideynlərinin fəxri olsun. Bu təbrikə qoşulur. Və bu təbrikə qoşulur babaları Ramiz, İlqar, nənələri Səyyarə və İmmi təbrik edirlər. Biz də təbrik edirik, Şəmistana göz aydınlığı veririk. O gün olsun ki, Şəmistan məktəbə getsin, biz də bax təbrik edək. Bir daha biz də Şəmistanın oğlu Ramiz balamızı təbrik edirik. Neçə belə illərə çıxsın bu təbrikə. Təbii ki, bütün bu sabah komandası, bütün tünyəti və ailəsi qoşulur. Amma Şəmistan şirinliyimiz... verilişdən sonra zəhmət olmasa biləsiz, yəni nəzərə al.